Türkiye'nin hansı meşhur ulduzu? Bak o yaşam tarzı. Ben Cavanşir müəllimi orada en büyük ulduz. İbrahim Tatlıses. İmperator. Bəli, imperatorumuza bənzə həqiqi mənada danışığı, oxumaqları, seçdiyi repertuarlar. Təyyarəsi yoxdur axı. Ha? Təyyarəsi yoxdur. Onu sən bilə bilmərsən. Təyyarə olmasa onlar bir şey çatmır. Başın gülləsi. Bəli. Bana özü dedim, mən demədim ki.